Cəlilabadda bir nəfərin ölümü, bir nəfərin yaralanması ilə nəticələnən avtomobil qəzası baş verib. Hadisə bugün səhər saatlarında rayonun Privolnay kəndində qeydə alınıb. Cəlilabad rayonun Hacıcavad kənd sakini 64 yaşlı Eynulla Əhmədovun idarə etdiyi Maz markalı avtomobilindən qarşıdan gələn Ford markalı avtomobil toqquşub. Nəticədə Fordun sürücüsü Maştağa kənd sakini 33 yaşlı İlkin Quliyev xəsarət alaraq Cəlilabad Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Sərnişin İsmayıllı rayon sakini 36 yaşlı Nizami Məmmədov isə aldığı xəsarətlərdən hadisə yerində ölüb. Faktla bağlı Cəlilabad rayon polis şöbəsində araşdırma aparılır.